Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aktrisa Aysel İbrahimova sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, aktrisa Instagram hesabında yeni foto paylaşıb. Fotoda Aysel'in həyat yoldaşı məşhur klarnet ifaçısı Hüseyin Məhəmmədoğlu da yer alıb. Onların fotosu izləyicilərin marağına səbəb olub. Həmin fotonu təqdim edirik.